Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Rapora. Rus təbliğatçısı Qarabağı Azərbaycan ərazisi adlandırıq Xarici İşlər Nazirliyi isə səssizdir. Qarabağ və Şuşa əslən Azərbaycan əraziləri olub. Ermənistanın Raparak nəşri yazır ki, bu barədə Rusiyanın TASS Dövlət Xəbər Agentliyinin direktor müavini Mikhail Qusman bildirib. Nəşr qeyd edib ki, Qusman bu ifadəni Şuşada keçirilən beynəlxalq media forumu zamanı deyib. Nəşr Qusmanın sözlərini sitat gətirərək qeyd edib. Heç kim müharibənin ədalətini başa düşmədi. Hər kəs başa düşməlidir ki, Qarabağ Azərbaycan torpağıdır. Mən elə gəlir ki, tarixlə maraqlanan və beynəlxalq hüquqa hörmət edən hər kəs bunu başa düşür. Mikhail Qusmanın Azərbaycanpərəst olması, Sovet dövründə generalı Heydər Əliyevlə yaxın olması, indi də bu yaxınlığın İlham Əliyevlə davam etməsi hamıya məlumdur. Amma problem bu deyil. Rusiya Federasiyasının adi vətəndaşı kimi Qusman istənilən şəxsi fikrə sahib ola bilər və hətta Moskvanı Svazilənd xalqının tarixi vətəni hesab edə bilər, bu onun öz işidir. Lakin Qusman Rusiya Dövlət Xəbər Agentliyinin rəhbər heyətinin nümayəndəsi olmaqla öz fikrini evinin mətbəxində deyil, media forum zamanı bildirib. Yeri gəlmişkən, TASS 44 günlük müharibə boyu müstəsna Azərbaycanpərəst mövqeyi ilə seçilirdi. Mikhail Qusman isə TASS-da açıq-aydın Azərbaycanpərəst, hətta anti-erməni mövqe nümayiş etdirən yeganə şəxs deyil. Bəs Ermənistan Xarici İşlər Nazirliyinə iş görür. Mikhail Qusmanın yuxarıdakı bəyanatı ilə bağlı niyə əks bəyanat yoxdur? Xarici İşlər Nazirliyi niyə Rusiyanın İrəvandakı səfiri Sergey Köpirkini açıqlama vermək üçün dəvət etməyib deyə nəşr bildirib?